Salam, hər vaxtınız xeyir olsun. Hörmətli televiziya tamaşaçılarımız, xoş gördük sizləri. Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi, o cümlədən Qayğı və Himayə Xeyriyyə Fondunun təşkilatçılığı ilə həyata keçirilən Qəhrəman Analarının Gələcək Nəsillərə Zəfər İsmarıcı adlı layihəsi çərçivəsində sizinləyik, əzizlərim. Əlbəttə, Qəhrəman Analarının Gələcək Nəsillərə Zəfər İsmarıcı adlı layihə çərçivəsində bir sıra icra planlarımız var, bir sıra proqramlarımız var ki, onlardan məhz biri də silsilə televiziya verilişləridir. Hər zaman sizin görüşünüzə ölkənin çox tanınmış ziyalıları ilə, çox tanınmış qələm adamları ilə, hörmətli insanları ilə gəlirik. Bugün də məhz verilişimizə Respublikamızda kifayət qədər tanınmış, insanlıq adına hörmət gətirən kulturoloq, professor Fuad müəllimi dəvət etmişik. Fuad müəllim Azərbaycan cəmiyyətində kifayət qədər hər bir insanın sevgisini qazanmış bir şəxsiyyətdir. Fuad müəllim, xoş gəlibsiniz. Çox sağ olun, Gülər xanım. Dəvətimizi qəbul edib gəldiyinizə görə mən sizə çox təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Fuad müəllim, adından göründüyü kimi bizim layihəmiz Qəhrəman Analarının Gələcək Nəsillərə Zəfər İsmarıcı adlanır. Biz yaxın bir zamanda demək olar ki, zəfər təntənəsini yaşamış insanlarıq, zəfər təntənəsinin şahidləriyik. Bugün çox düşündüm, daşındım ki, sizin mədəniyyətlə, məhəbbətlə tərif edəcəyiniz zəfərimiz haqqında bir başlanğıc fikir söyləməyiniz çox önəmlidir. Çox sağ olun, Gülər xanım. Bu mövzu doğrudan da çox vacibdir. Yəni, vətənpərvərlik nöqteyi nəzərdən, milli kimlik nöqteyi nəzərdən. Çünki qəhrəmanlıq özü insanın ruhu mədəniyyətinin çox vacib, ayrılmaz bir hissəsidir. Bəli, Şirin, bu zəfər ki biz çalmışıq, 44 günlük müharibədə o qələbə tarixə düşdü. Niyə? Çünki orada məhz çox böyük qəhrəmanlıq və böyük müdriklük, səriştə, yəni hərbi biliklər, hər bir şey vardı. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Qəhrəman xalqımızın qəhrəmanlığı nəticəsində, hərbi səriştəsi nəticəsində bizim Ali Baş Komandanın müdriklüyü, uzaq görənliyi, böyük intellektual səviyyəsi, səriştəsi nəticəsində o qələbə əldə olundu, o zəfər əldə olundu. Görürsünüz, bunlar hamısı mədəniyyətdir. Bax, bugünkü gündə bu səfərdən danışaraq, mən istərdim deyim ki, əlbəttə müharibələr bir qayda olaraq sivilizasiya çərçivəsində bu şərdir. Bəli, Şirin. Misal üçün, hər bir sivilizasiya çərçivəsində həm mədəniyyət var, mütərəqqi, müsbət, yaradıcı proses və onun nəticələri kimi və eyni zamanda dağıdıcı hissəsi var sivilizasiyanın, anti-mədəniyyət. Bunlar nədir? Şərdir, müharibələrdir, yalandır, ədalətsizlikdir, zor göstərmək və ilaxır. Daimə o Mirzə Şəfi Vazeh 19-cu əsrdə çox gözəl deyib ki, xeyirlə şərin mübarizəsi əbədidir. Ancaq bu mübarizədə şər bir qayda olaraq ona görə üstələyir ki, xeyrin mübarizə vasitəsi seçimində məhdudiyyəti var. Halbuki şər hər bir iyrənc vasitəyə
əl atır. Əl atır. Biz onu gördük də müharibədə. Müharibələri də seçməyi bacarmaq lazımdır. O baxımdan ki, ümumiyyətlə müharibə şərdir. Çünki ən böyük dəyər insanın həyatıdır. İnsan həlak olunursa o böyük şərdir. Amma düşmən əgər hücum eləyib, sənin torpağını, sənin dövlətini, sənin xalqını zəbt eləməyə cəhd göstərirsə, onda vətəni müdafiə etmək, torpağı qorumaq, ana bacılarımızı, balalarımızı qorumaq hər bir Azərbaycan vətəndaşının ümdə borcudur. Bəli, Fuad müəllim, çox haqlısınız. Qəhrəman analarının gələcək nəsillərə zəfər ismarıcı böyük mədəniyyətin bir adı deyilmi Fuad müəllim? Əlbəttə, çox böyük mədəniyyətdir. Mən sizə deyim ki, mən 36 ildir kulturologiya elmi ilə məşğul oluram. Bütün demək olar ki, ömrümü ona sərf eləmişəm. Peyğəmbərin bir kəlamı var, mən özüm Kərbəlayıyam. Deyir ki, Peyğəmbər hər bir sədəqədən üstün elm ilə məşğul olub, elmi bilikləri yaymaqdır. Bəli. Görün nə gözəl deyib. Mən ömrümü məhz bu işə həsr eləmişəm. Mən maarifçiyəm. İnanın ki, mən belə sürücünün yanında da, maşında gedəndə çalışıram, onu maarifləşdirim. Və ən yeni kitabım, inşallah sizə də bağışlayacağım, adlanır Yüksək Mədəniyyətli İnsan. O bizim yeni dövlət konsepsiyası, Cənab Prezident imzaladığı Azərbaycan Mədəniyyəti 2040-ın demək olar ki, yol xəritəsidir. Mən onun hətta audio kitabını da buraxmışam. Audio kitab sürücülər üçün, çoxuşaqlı analar üçün, yaşlı adamlar üçün, bəzi gənclər üçün, kim ki vaxtı, imkanı yoxdur kitab oxumağa, ona qulaq asan da çox gözəl diktorun səsi ilə onlar hamısı açıqlanır fəsil-fəsil. Kitab ruhun abidəsidir. Bəli, qurduğu abidədir. Bəli. Həm insanın zəkasını elmi biliklərlə zənginləşdirir, həm də qəlbini, könlünü inkişaf etdirir. Dediyim kimi, Fuad müəllim, təbrik edirəm. Bu nailiyyətlər əlbəttə zaman-zaman siz xalqımızın insanlarını sevindirmişsiniz öz yaradıcılığınızla. Əlbəttə təkrar edirəm ki, deməli, kitab ruhun abidəsidir. Zaman tanımır. Bilirsiniz, bugün biz oxuyuruq daha doğrusu, gələcəkdə nəsillərimizə ötürülür. Xalqımıza etdiyiniz bu yaxşılığa görə minnətdaram, bu böyük əmanətə görə minnətdaram. Fuad müəllim, suallarım çox olacaq sizə, çünki bu da sevgidəndir, bu da hörmətdəndir. Bütün qalibiyyətlərdə insan sevgisinin, insan mədəniyyətinin şəkillənməsi görülür, elə deyilmi? Əlbəttə. Əlbəttə, onu bir çox böyük mütəfəkkirlər deyib, məsələn, Nizami deyib, Əmrə deyib, bir çox adamlar deyib, Rumi deyib. Həqiqətən, bilirsiniz, bax, biz əgər mədəniyyətdən danışırıqsa, biz sizə deyim ki, hamımız bilirsiniz, yadınıza salın, bizim tamaşaçıların da yadına salın ki, bizim o zəfərdən sonra, qələbəmizdən sonra Azərbaycanda yeni dövr başlanıb. O da ruhi mədəniyyət dövrüdür. Ruhi mədəniyyət nədir? Əqli və mənəvi mədəniyyətin qovşağı. Bu dövrdə, görürsünüz, bax, Cənab Prezidentin imzaladığı Azərbaycan Mədəniyyəti 2040 dövlət konsepsiyası bu saat istifadə olunur ki, Azərbaycan xalqının qüdrətini, həyat qabiliyyətini, təhlükəsizliyini artırmaq, zamanın çağırışlarına hər bir Azərbaycanlının layiqincə cavab verməsinə kömək etmək. Bu çox böyük bir missiyadır. Və mən hesab edirəm ki, nəinki təkcə bütün bizim ziyalılarımız, bütün xalqımız qoşulmalıdır buna. Hərə öz qabiliyyətinə, bacarığına görə bu prosesin uğurla həyata keçirilməsinə bu 15 ilin ərzində biz gərək bu strateji məqsədə nail olaq. Onun uğurla həyata keçirilməsinə hamımız töhfə verməliyik. Elə mənim sualımın cavabını verdiniz, verilməmiş sualımın cavabı idi. Məsələn, mən istəyirdim sizə sual verim ki, vətən sevgisinin formalaşmasında mədəniyyətin rolu nədir?
O sual verməmişdən cavabını verdiniz. Buna görə də təşəkkür edirəm Fatih müəllim. Deməli, bir xalqın mədəniyyəti onun dövlətçiliyini necə gücləndirir? Sizin baxışınızla. Mən sizə deyim, icazə versəniz mən istərdim bunu biraz dərindən açım ki, cəmaat hamısı düzgün başa düşsün. Elə belə söz xatirinə deyilməsin. Düzdürmü? Niyə? Çünki inandırıram sizi ki, anlamaq, düzgün dərk etmək insanın qarşısına çıxan problemi daha vacibdir, nəinki bilmək. Çünki insan qarşısına çıxan problemin mahiyyətini düzgün anlamırsa, onun biliklərinin əhəmiyyəti də itir. Bəli, əhəmiyyəti də yoxdur. Bəli. Ona görə çox vacibdir biz bugün başa düşək ki, mədəniyyətin özü nədir? Məsələn, cəmaatın bir böyük hissəsi mənim tələbələrimi çıxmaq şərti ilə elə bilir ki, mədəniyyət elə ədəbiyyatdır, incəsənətdir, mədəni irsdir, davranış qaydalarıdır, ədəb ərkan və ilaxır. Bəli, bunlar hamısı mədəniyyətdir və çox vacib sahəsidir. Çünki insanın mədəni şəkildə formalaşdırılıb inkişaf olunması üçün bunların çox böyük əhəmiyyəti var. Düzdürmü? Amma həqiqət ondadır ki, və bunu bizə kulturologiya elmi açıqlayır, çatdırır, o qüdrəti bizə bəxş edir. Nədir? Ondadır ki, mədəniyyət əslində insanın ağlı, qəlbi və əməyi nəticəsində yaranmışların hamısıdır. Təsəvvürə götürürüz ki, bu ikinci süni təbiətdir. Çünki insan gəlmişdir təbiətin bir növü kimi. Allah Teala ona ağıl verib, düzdürmü? Nədən başlayır mədəniyyət? Hansı incəsənətdən başlayır? Yox. Mədəniyyət başlayır vəhşilik dövründə. O zaman ki, insanların hələ nə ailəsi vardı, nə cəmiyyət vardı, nə dövlət vardı, nə yazı sistemləri, nə iqtisadiyyat, nə hüquq, nə təbabət, nə təhsil, nə elm, heç nə yox idi. İnsanlar dili belə yox idi ki, özünə, bir-birinə nəsə bir fikir çatdırsın. Bax, o fikir çatdırmaq tələbatı isə onda var idi. Çünki heyvandan fərqli olaraq insan zəkalı idi. Düzdürmü? Onda insan düşünüb, bir balaca qayaların üstündə başladı rəsmlər çəkmək. O məqsədlə ki, rəsm vasitəsilə öz istəyini, öz ideyasını, öz fikrini çatdıra bilsin bir-birinə. Bax, mədəniyyət ondan başlayır. Və mədəniyyət əslində, fikir verin Gülay xanım, mədəniyyət bilikdir, bilikdən başlayır. Göbəkli təpəyə baxın, neçə 10 min il, 12 min il bundan qabaq olub da Türkiyədə, orada açıqlamalar var. Deməli, mədəniyyət bilikdir, xeyirdir, yəni mənəviyyat. İstəyərsinizsə mən onu açıqlayaram sonra. Ondan sonra əməkdir, inkişafdır və rəfahdır. Cəhalət isə şərdir, yoxsulluqdur və acizlikdir. Mədəniyyət iki qanadlı quşdur, simurq quşu. Simurq quşundan gözəl quş dünyada yoxdur. O Feniks ondan götürülüb, Avropada yayılıb. Mədəniyyət quşuna bizim ulu babalarımız Zərdüştlük dövründə deyirlər Sayena. Adı Sayenadır, sonra simurq olub. Sayena nə quşudur? O quşudur ki, o müqəddəs göydən və yaxud dağdan yer üzünə həyat ağacının şitilini gətirib. Sonra isə simurq quşu oturub o həyat ağacının aşağısında öz qanadları ilə böyük qartala bənzər quşdur da. Öz qanadları ilə bütün dünyaya toxumlar yayıb. Həm həyat toxumların, həm mədəniyyət, mənəviyyat və intellekt toxumların. Mən bugün Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatları Dövlət Dəstəyi Agentliyinin rəhbərliyinə dərin təşəkkürümü bildirirəm ki, bizim layihəmizi dəstəklədilər. O səbəbdən də bizim bugün bu televiziya verilişlərimiz gerçəkləşdi və mən məhz
Fuad müəllim kimi ziyalılarımızı sizinlə aranızda hardasa bir əlaqə yaratdım və Fuad müəllimin təkrar olaraq səsini eşidirsiniz. Bu mənim üçün də sevindirici bir haldır. Fuad müəllim deməli bir daha həmin layihəmizin başlığına qayıdır, amma qəhrəman analarının gələcək nəsillərimizə zəfər ismarıcı. Həm də biraz bu adda biraz könül rahatlığı var, ürək rahatlığı var, qazandığımız qalibiyyətin rəngi var. Deməli, bir xalqın mədəniyyəti onun dövlətçiliyini necə gücləndirir sualına cavab verdi. Zəfər qazanan ölkənin, millətin uğrunda mədəniyyət hansı rol oynayır? Və Qarabağ zəfərindən sonra milli mənəvi dəyərlərimizdə hansı dəyişikliklər müşahidə olunur? Çox gözəl, çox sağ olunuz, gözəl suala görə. Mədəniyyət hər şeyin əsasıdır, zəfərin də əsasıdır. Siz düşünüz ki, yüksək mədəniyyətli Azərbaycan vətəndaşı bu saat Azərbaycanda yeni konsepsiyaya uyğun ən önəmli, ən ümdə olan bir məqsədimizdir. Niyə? Çünki yüksək mədəniyyətli Azərbaycan vətəndaşı faktiki olaraq strateji milli resursdur. Bəli. Tükənməz milli resursdur. Milli resurs. Yəni sabit, rəqabət qabiliyyətli və təhlükəsiz inkişafın aparıcı qüvvəsidir və cənab prezident dediyi o insan kapitalının nüvəsidir. Nüvəsidir. Bəli, biliyi, bacarığı, mütəşəkkilliyi, mənəviyyatı və yaradıcı fəaliyyəti yüksək səviyyədə inkişaf etmiş insan bu saat Azərbaycanın ən böyük sərvətidir. Qızıldan, neftdən, hər şeydən vacib odur. Çünki hər şey insan itirə bilər. Baxın, bax insan var dövləti də itirə bilər. Vəzifəni də itirə bilər. Sivilizasiyalar belə dağılır. Gör neçə sivilizasiyalar dağılıb. Amma mədəniyyət elə bir dəyərdir, elə bir varlıqdır. Sizin, mənim, hər bir gözəl Azərbaycanın mədəniyyəti, lüboy bir insanın elə varlıqdır ki, o həmişə sizinlə qalacaq. Onu sizdən heç kim ala bilməyəcək. Çox böyük, bilirsiniz, sərvətdir. Bəli. Yüksək mədəniyyətli insanlar Azərbaycan xalqının sərvətidir. Bugünkü günün xoşbəxtliyinin, rifahının əsasıdır və işıqlı gələcəyə aparan yoldur. Müasir dövrdə insanlar mədəniyyətlərini necə inkişaf etdirməlidir? Bugünə qədər yaşananlar görünüb, yazılıb, oxunub, şahidi olmuşuq, şahidi olanlar olub, amma müasir dövrümüzdə mədəniyyətin inkişafı nə şəkildə görünür və nə şəkildə idarə olunmalıdır Fuad müəllim? Təşəkkür edirəm. Deməli, mən sizə deyim ki, bax bu konsepsiya ilə bağlı olaraq mən bir kitab yazmışam, Yüksək Mədəniyyətli İnsan, dedim sizə. O kitab əslində bir xəritədir, yol xəritəsidir. Nə etmək lazımdır, necə olmalıdır? Bəli, o çox vacibdir. Siz məsələni çox düzgün qoyursunuz. Xalqa çatdırmaq, aşılamaq, ona deyirlər akkulturasiya, xalqın mədəni səviyyəsini artırmaq və inkulturasiya, yəni şəxsiyyətin, mədəniyyətin artırmaq. Burada əsas məsələ nədir? Bax, biz keçən ildən başlamışıq layihələr həyata keçirməyə, məhz bu konsepsiya ilə bağlı. Yüksək mədəniyyətli Azərbaycan vətəndaşı. Keçən il biz 6 kulturoloji elmi oxumalar keçirdik. Ali məktəblərdə, mərkəzlərdə və ilaxır. Çox gözəl bizim kulturoloqlarımız orada iştirak elədi, öz biliklərini yaydılar müxtəlif mövzular üzrə. Bu il isə biz 5 regiona getdik, Gülayə xanım. Şamaxıda, Neftçalada, Masallıda, Cəlilabadda, bir də Şəkidə mən master-klass verdim Heydər Əliyev mərkəzlərinin müdürləri üçün, bütün Azərbaycan üzrə. Və bunu biz davam etdirməliyik. Çünki mədəniyyət özü-özündən gəlmir. Əksinə, insanlar mədəniyyətin qorumayanda, inkişaf etdirməyəndə, kamilləşməyə can atmayanda ki, bugün dünənkindən yaxşı,
sabah bugünkündən yaxşı olsun, heyvanlaşma prosesi gedir. Götürün baxın Mauqli. Mauqlini onu Almanlar eksperimentdən keçirib, o elə belə multfilm deyil. O zahirən insandır, daxilən heyvan. Alan ana laylayı eşitməyib, heç bir biliyi yox. Böyüyüb də insan geni var onda, ağıl var. Amma mühit olmadı bir zamanda, heç nə alınmır. Ən gözəl toxumu atın qayanın üstünə. Orada torpaq olmasın, orada su olmasın, o nə verər? Heç nə. Bax, bu insandır belə. Çox vacibdir ona görə bugün icbari kulturoloji təhsil və maarif yayılmalıdır Azərbaycanda. Uşaq bağçalarından başlayaraq ta ali məktəblərə qədər biz gərək bütün cəmaatımıza sistemli kulturoloji təfəkkürü aşılayaq ki, cəmaat düzgün qərarlar qəbul edə bilsin. Zamanın çağırışlarına hər zaman görün nə qədər sivilizasiya böhranı gedir. Hazır olmaq lazımdır. Bəli, hazır olmaq lazımdır. Fatih müəllim, günümüz sosial şəbəkələrdə, sosial platformalarda keçir. Yəni gənclərimizin həyat tərzi bir qədər dəyişib, insanlarımızın bir qədər hamısına şamil olunmur. Yəni qismən. Bunlar əlbəttə sosial şəbəkə elə bir dünyaya açılan bir pəncərədir. Sizin fikirləriniz bax gənclərimizə bu sosial şəbəkə ilə biz nəyi qazana bilərik, nəyi itirə bilərik? Yəni biz gənclərimizə hansı mesaj ötürmək istərdiniz ki, onlar gələcəkdə uğura qarşı, uğura tərəf getsinlər, yəni məğlubiyyətə tərəf yox. Mən hesab edirəm ki, o sosial şəbəkədə ona bir müqavimət lazımdır, yəni immunitet olmalıdır. İnsanın müəyyən dəyərləri, bilikləri olmalıdır ki, misal üçün, özündə o mədəniyyətini inkişaf etdirərək görə bilsin ki, yaxşı nədir, pis nədir. Çünki bu saat dünyada mən dediyim kimi heyvanlaşma prosesi gedir. Qəddarlıqdır, nə bilim, əxlaqsızlıqdır, baş tutur gedir, amansızlıqdır, ədalətsizlikdir. Biz gərək bir xalq, bir millət, bir dövlət olaraq görün Ulu Öndərin nə gözəl tövsiyələri var. Məsələn, o konsepsiyanın əsasında elə onlar qoyulub da. Deyib ki, xalq öz ziyaları ilə, öz elmi ilə, təhsili ilə, mədəniyyəti ilə tanınır. Cənab Prezidentin də çox gözəl yeni ideyaları var. Onlar da o konsepsiyada öz əksini tapıb, elmlə, təhsillə, milli kimliklə bağlı olan ideyalardır. Biz indi elə eləyək ki, heç bir, bilirsiniz, çirkətap şeyləri cəmaat bilmədən qəbul eləməsin, görə bilsin, ayıra bilsin. Çünki o, mən sizə Mirzə Şəfi Vazehin sözlərini dedim də, xeyirlə şərin mübarizəsi. Görün, nə gücün vasitəsilə, nə hüququn vasitəsilə insanı dəyişmək mümkündür. İnsanın davranışı dəyişir onun mədəniyyətinin dönüşməsi ilə. Ona görə yeni konsepsiya da bu iki məsələ xüsusilə qoyulub. Davranış mədəniyyəti və bilgi mədəniyyəti. Mənim biliyim olmasa ki, yaxşı nədir, pis nədir, mən ola bilər ki, sizə çox hörmət eləyim, çox sizi sevim, sizi sevindirməkdənsə, əksinə qanımızı qaraldım. Əgər mənim mədəniyyətim yoxdursa, səviyyəm yoxdursa, mənim danışığım da düz olmayacaq, hərəkətim də. Siz məni sevsəniz, hörmət eləsəniz də, o bütün məhəbbətimiz buxarlanıb gedəcək mənim düzgün olmayan davranışıma görə. Çox haqlısınız. Fatih müəllim, çox dəyərli fikirləriniz var. Və Fatih müəllim, biz oxuduqlarımızdan, gördüklərimizdən belə bir deyim var ki, bir xalqın qəsdinə dayananda onun birinci mədəniyyətini zədələyirlər, birinci onun mədəniyyətinə zərbə vururlar, o xalq öz-özünə o aldığı zədədən artıq xəstələnir. Bizim ölkəmiz o qədər necə deyim, son devirlər inkişaf edib, ölkələr içində artıq adı fəxrlə çəkilən ölkələrin sırasındadır. Yəni biz bu ölkədə yaşadığımız üçün, ömür etdiyimiz üçün qürur hissi keçiririk.
Bir zamanlar var idi layihəmizdə layihəmizin də müəyyən məqamlarını oradan götürmüşük. Deməli, illərlə ağracı yaşadıq, çətinliklər yaşadıq, müharibə devri, torpaqlarımız ayaqlandı, vətənimiz, müəyyən ərazilərimiz girov götürüldü, belə deyim, işğal olundu. Elə insanlar var idi, o torpağın həsrətini çəkə-çəkə öldülər. Elə insanlar, oğullarımız, qızlarımız, gənclərimiz vardı. Ədalətsiz, haqsız bir müharibənin qurbanları oldular. Və nəticə etibarilə ölkəmizdə analarımızın, sizin kimi ziyalılarımızın, ölkə başçımızın başda olmaqla, dəyərli insanların, milli ordumuzun, keşiyimizi çəkən qəhrəman əskərlərimizin, qəhrəman oğullarımızın hamısının səfərbərliyi nəticəsində qazanılan zəfərimiz bizi tarixi bir alın açıqlığına, yeni səhifə yazdı. Qızıl bir səhifə yazdı. Bizim başımıza hər zaman yuxarı tutacaq, qürur hissi keçirəcək bir anlar yaşatdılar. Biz gələcəyimizdə, Fuad müəllim, gələcəyimiz olan gənclərə bax bu qazanılan zəfəri necə aşıladıq və gələcəkdə bax bu zəfərimizi necə qiymətli tutmalarını nə şəkildə demək olar, nə şəkildə ismarıc etmək olar onlara? Mən hesab edirəm ki, bax bu doğrudan bizim qeyri-adi tarixi zəfərimiz bir növ paradigmadır. Yəni bir nümunədir, gözəl nümunədir ki, gənclər üçün necə olmaq lazımdır, vətənpərvər olmaq lazımdır. Bütün burada nə qədər istəyirsiniz, indi tədqiqatlar aparılır, hər tərəfli bunu açıqlamaq lazımdır ki, cəmaət başa düşsün ki, bunların, bu zəfərin əsasında hansı amillər durur? Bir. İndi bu saat vaxt yoxdur onları araşdırmaq. Amma mən yenə də qayıdıb demək istəyirəm ki, əsas amil mədəniyyətdir. Rəhbərlərin mədəniyyəti, Ali Baş Komandanın mədəniyyəti, bizim ordunun rəhbərlərinin mədəniyyəti, ziyalılarımızın hardasa o mədəniyyəti, anaların tərbiyəsi, vətənpərvərlik hissi. Baxın, görün də, biz mənəviyyatdan danışırıq da. Mənəviyyat mütləq əqli mədəniyyətlə birgə olmalıdır. Mənəviyyat nədir? Bax, məhəbbət, Allaha məhəbbət, anaya məhəbbət, vətənə məhəbbət, torpağa, insana, uşaqlara, ailəyə, ümumiyyətlə humanizm, insanlara məhəbbətdir, dostluqdur, alicənablıqdır, mərdlikdir, qəhrəmanlıqdır, mərhəmətdir, mərifətdir, mərhəmətdir, sonra deməli, nəzakətdir, vətənpərvərlikdir, inamdır. Görürsünüz, bunlar hamısı bir-biri ilə bağlıdır. Qəhrəmanlıq elə belə ayrı şey deyil ki. Qəhrəmanlıq insanın mənəvi mədəniyyətinin ən vacib göstəricisidir. Bəli, vətənpərvərliyin bir növ gözəl bir parlaq nümunəsidir. Amma bir daha deyirəm, mənəvi mədəniyyət intellektual mədəniyyətlə qovşaqda tarazlaşdırılmış harmonik şəkildə inkişaf etməsə, o insan cahil olacaq, zəif olacaq, zamanın çağırışlarının qabağında aciz qalacaq. Mütləq, çünki dünyanı idarə edir intellekt. İntellektual mədəniyyət bugünkü bizim siyasətimizdə, yeni konsepsiyada aparıcı rolu tutur. Elmdir, təhsildir, maarifdir. Bunlar olmadığı bir zamanda insan nə qədər mənəvi olsa da o zəifdir. Bizə bu saat zəiflik yaramaz. Çünki zamanın çağırışları tələb edir ki, bizdə kulturoloji, sistemli təfəkkürə hər kəs qadir ola bilsin, ona malik ola bilsin və vətəninin həm qorumasın bu baxımdan, həm qorumasın rəqabət baxımından, insan kapitalı baxımından, hər barədə yüksək mədəniyyətli Azərbaycan vətəndaşı bugün bizim ən vacib məqsədimizdir. Əgər bir cümlə ilə Azərbaycan taleyini, Azərbaycan adını, Azərbaycan mədəniyyətini dünyaya təqdim etmək istəsəniz, o hansı cümlə olardı?
Bir cümleyle. Bir cümlə ilə, yəni Vətəni. Bəli, Azərbaycanı, yaşadığımız, nəfəs aldığımız bu torpağı, vətəni bütün dünyaya göstərmək üçün hansı cümlə ilə müraciət edərdiniz? Mən sizə bir şey deyim, ondan sonra düşünüb cavab verim sizə. Mənim bir imperativim var. Bütün kitablarda onu yazıram. Yazıram ki, əgər dünya mədəniyyəti qoruyarsa, mədəniyyət dünyanı xilas edər. Mən hesab edirəm ki, hər bir insanın, hər bir millətin, xalqın, dövlətin, şəxsiyyətin ən gözəl göstəricisi onun mədəniyyətidir. Yüksək əqli və mənəvi mədəniyyəti. İnanın mənə ki, insanın dəyərinin əsl məyarı nə onun millətidir, nə onun etnik mənsubiyyətidir, nə dinidir, nə yaşıdır, nə cinsidir, nə doğulduğu, nə yaşadığı yer, nə də peşəsidir. Halbuki hamısının rolu var ha. Əsas meyar onun mədəniyyətidir. Əqli və mənəvi mədəniyyət. Sevirsən xalqını, qaldır onun mədəniyyətini. Ona görə mən deyərdim ki, Azərbaycan bugün olmalıdır yüksək mədəniyyətli Azərbaycan vətəndaşının vətəni kimi. Gözəl. Böyük Cavid demişdi, mədəniyyət. Cavid demişdi ki, Turana qılıncdan daha kəskin olu qüvvət, yalnız mədəniyyətdir, mədəniyyət. İnanın ki, danışıqlarınız, mən inanıram ki, sizi dinləyən insanlara bir məlhəm kimidir. Bir ziyalı sözünə hər zaman ehtiyacımız var. Bir ziyalı qəlbinin nuruna hər zaman ehtiyacımız var. Yəni bu anı, bu vaxtı, bu zamanı mən o işığın altında, o işığın, o nurun əhatəsində görürəm. Fuad müəllim, sizcə mədəniyyət insanı dəyişir, yoxsa insan mədəniyyəti dəyişir? Çox maraqlı sual verdiniz Gülər xanım. Hər ikisi də var. İnsanın mədəniyyəti, davranışı dəyişir onun mədəniyyətin dəyişməsi ilə. Mən həmişə tələbələrimə demişəm ki, mədəni insanın davranışı, insanın mədəni davranışı ilə bir şey deyil. Mədəni insan istənilən situasiyada, halda özünü mədəni insan kimi aparır. Çünki o gen burasındadır, burasındadır. Ona uyğun olaraq qərar qəbul edir. Bilirsiniz? Amma insan mədəni deyilsə, o maskadadırsa, bir gün, 2 gün, 3 gün, 1 ay, 1 il, 5 il, axırda o maska düşür, münasibətlər də pozulur və o insanın dəyərsizliyi üzə çıxır. Nəyə lazımdır bu? Ona görə həmişə mərd olmaq lazımdır, qəhrəman olmaq lazımdır, ağıllı olmaq lazımdır, yəni özlərində insan işləməlidir və insan gərək ədalətli, humanist, insansevər olan, sevgini hamıya bəxş etmək lazımdır ki, sevgi ən gözəl motivasiyadır insanlar üçün. Fuad müəllim, insan mədəniyyət dünyasında mı doğulur, içində mi doğulmalıdır və yaxud insan əgər bildim sualınızı, cavab verirəm. Yoxsa cəmiyyətdən mi almalıdır o mədəniyyəti? Cəmiyyətdən mi öyrənməlidir? Deyim sizə, Gülər xanım, hər bir insan üçün, hər bir dövlət üçün, hər bir xalq üçün mədəni inkişafın 5 əsas amili var. Bu kulturoloji qanundur. Təbii coğrafi şərait, anadan gəlmə genetik mədəni kod, 3-cü sosial mühit. Bəli, sosial mühit ailədir, məktəbdir, kollektivdir, cəmiyyətdir və dövlətin təsiri, dövlət siyasətinin. Ondan sonra gəlir mədəni mübadilə və tarixi şərait. Bunların hərəsindən mən ən azı 1 saat açıqlamalar verə bilərdim, amma vaxtımız yoxdur. Deyim ki, ən əsası 2 amildir. Birincisi anadan gəlmə mədəni kod, atadan anadan və ayrı-ayrı insanlarda, hamıda yox, Allah vergisi də olur. O birisi isə sosial mühit. Sosial mühit mən deyərdim ki, hardasa atadan anadan gələn sosial
bilirsiniz, mədəni koddan da bəlkə biraz vacibdir, biraz. Niyə? Çünki ata-ana da müəyyən sosial mühitin yetişdirməsidir. Başa düşürsinizmi? Əli əleyhissalam deyirdi ki, evlatlar valideynlərindən daha çox zamanlarına oxşuyur. Zamanlarına bənzəyir. Ona görə biz gərək sosial mühitimizi Azərbaycanda bugün elə formalaşdıraq ki, hər bir insan yüksək mədəniyyətli insan, Azərbaycan vətəndaşı kimi formalaşmağa can atsın, özünə şərəf bilsin, özünə qəhrəmanlıq bilsin. Bu çox vacibdir. Biz gərək konkurslar keçirək, yüksək mədəniyyətli Azərbaycan vətəndaşı. Bütün sahələrdə, dövlət strukturunda, qeyri-hökumət təşkilatlarında, hər yerdə, əhalinin arasında biz gərək akademiya açaq, mütləq. Heydər Əliyev adına Kulturologiya Akademiyası, biz gərək kulturoloji bağçalar açaq, gimnaziyalar açaq, yəni çox geniş, xüsusi Mədəniyyət Nazirliyinin nəzdində yaxşı olardı ki, bir kulturoloji maarifləndirmə mərkəzi olsun. Bütün əhalini əhatə etmək. Bu ən önəmli məsələdir və Azərbaycan mədəniyyəti 2040 dövlət konsepsiyasının ən vacib vəzifəsidir. Vətən sevgisi ilə insan sevgisinin arasında hansı mənəvi bağ var Fuad müəllim? Vətən sevgisi ilə? Bəli, vətən sevgisi ilə insan sevgisi arasında hansı bağ var? Bilirsiniz, hər iki mədəniyyət məhəbbətdir, sevgidir. Amma sevginin növləri çoxdur da. Məsələn, insanın sevdiyi bir qadına məhəbbəti ya qadının sevdiyi bir kişiyə məhəbbəti, o təbii bir şeydir də. Bəli. Təbii şeydir, amma o da yüksək mədəniyyət tələb edir. Çünki ola bilər məhəbbəti olsun, mən yenə deyirəm, ola bilər ki, sizin mənə bir sevginiz olsun, amma mənim mədəniyyətim olmadığı bir zamanda mən özümü elə aparacam, elə danışacam, elə davranacam ki, o məhəbbət məhv olacaq. İnanın mənə, bu harlanıb gedəcək. Ona görə mədəniyyət hər yerdə lazımdır. O ki, qaldı vətənə, o tərbiyə ilə gəlir. O insanın gəni ilə gəlir, qanı ilə gəlir, şuuru ilə gəlir. Yəni, istənilən sahə. Misal üçün, çox adam indiyə qədər başa düşür ki, mədəniyyət iqtisadiyyatın üstündə üst qurumdur. Bu yanlış fikirdir. Üst qurum deyil, mədəniyyət tam sosial sistemdir ki, dediyim kimi, ağıl, könül, qəlb və əmək nəticəsində yaranır. Məsələn, götürün, iqtisadiyyat nədir? Hansı heyvan yaradıb iqtisadiyyatı? İqtisadiyyat insanın intellektual mədəniyyətinin nəticələrinin materiallaşmasıdır. Yəni, insana tələb olunan maddi cürbəcür məhsullar ki var, bunların istehsalına yönəlmiş intellektual və praktiki fəaliyyətdir. Burada elm olmasa, təhsil olmasa, maarifçilik olmasa, idarə etmə mədəniyyəti olmasa, əmək mədəniyyəti olmasa, nə yaranar? Haqlısınız. Heç nə yaranmaz. Götürün təbabət deyilə, götürün hüquq deyilə. Təbabət nədir? İnsanın sağlamlığına yönəlmiş intellektual və praktiki fəaliyyətdir. Bütün sahələr burada öz əksini tapır. Elmsiz, təhsilsiz, maarifsiz heç nə alınmaz. Artıq yenə də bir sualımı qabaqladınız Fuad müəllim. Məhəbbət bir hissdir yoxsa insanı kamilləşdirən bir mədəniyyət məktəbi? Bilirsiniz, yaxşı bir söz var. Deyir ki, bir dəfə görmək 40 dəfə eşitməkdən yaxşıdır. Amma mən bura bir dənə əlavə eləmək istəyirəm ki, yalnız o insanın yüksək intellektual və mənəvi mədəniyyəti varsa, mən tutalım, gedmişik sizlə bir siyahətə, görürük hansısa ölkəni, mənim intellektual səviyyəm və qəlbim gözəl deyilsə, mən o gördüyümü düzgün şərh etməyəcəm. Mən oradan düzgün nəticələr çıxarmayacağım, özümü kamilləşdirmək üçün. Mən məsələn 30 ölkədə olmuşam, o ölkələrdə çalışmışam, ən gözəl keyfiyyətlərin öyrənim və yaradıcı şəkildə bizim Azərbaycan mədəniyyətinin inkişafı üçün istifadə edeyim. O mənim kitablarımda öz əksini tapıb. Mənim 20 monoqrafiyam var, orada mən ayrı-ayrı problemləri işıqlandırmışam.
Bax belə, mən hesab edirəm ki, yenə də hamısı gəlir çıxır şəxsiyyətin, ruhi mədəniyyətinin səviyyəsinə. Bəli. Biz hamımız gərək Azərbaycanın ruhi, yəni əqli və mənəvi mədəniyyətin qovşağı olan mədəniyyətinə xidmət edək. Ondan vacib vəzifə yoxdur. Onun da ən gözəl nəticəsi yüksək mədəniyyətli Azərbaycan vətəndaşıdır. Hansı kimlikdən söhbət gedə bilər, əgər insanın mədəniyyəti yoxdur, o rüsvayçılıq olar ki. Fuad müəllim, mən sizi suallarla yormaq istəmirəm. Buyurun, Gülər. Amma ürəyimdə elə suallar var, istəmirəm onları bugünkü fürsəti əldən verim. Buyurun, mən hazıram. Bir insanın mədəni səviyyəsini onun insanlara göstərdiyi sevgi və münasibətlə ölçmək olarmı? Onun mədəni səviyyəsini. Və yaxud bugünkü dünyamızda mədəniyyətin ən çox ehtiyac duyulduğu sevgi və mərhəmətin rəngi nədir? Əhval-ruhiyyəsi nədir? Söhbət bugünkü cəmiyyətimizdən gedir. Bilirsiniz, tək məhəbbətlə əlbəttə ki, olmaz. Mən bir dəfə Kazan şəhərində, Ratuşada çıxış eləmişəm. UNESCO-nın orada böyük forumu vardı və mənim təkliflərim o forumun qərarlarına da yazıldı hətta. Mən orada çıxış elədim. Rusiyanın bir çox akademikləri də vardı. Mən məruzəmdə qayıtdım, dedim ki, Fyodor Dostoyevski mənim böyük hörmətim vardı. Rusiyanın tanınmış yazıçısıdır. Çox ağıllıdır, çox gözəl əsərləri var. Şübhə yoxdur. Amma dedim, bir şeydə mən ondan razı deyiləm. Hamı mənə belə baxdı ki, bu kimdir? Fyodor Dostoyevskini bəyənmir. Dedim, Fyodor Dostoyevski deyib ki, dünyanı gözəllik xilas edəcək. Amma baxın, göründüm, gözəl qadınlar və gözəl torpaqlar uğrunda gör nə qədər qanlar axılıb, gör nə qədər müharibələr olub. Bu bir. Digər tərəfi də odur ki, Fyodor Dostoyevski onu deyəndə o mənəvi mədəniyyəti başa düşüb. Bəli. Amma bir qanadlı quş uça bilməz dedim, yadda saxlanın. Mədəniyyətin bir qanadıdır mənəvi. Düzdür, ən vacibidir, birinci pillədir. Çünki onsuz insan mədəni deyil. Amma ikinci qanad olmasa əqli mədəniyyət, tək gözəllik xilas edə bilməz. Gərək həm əqli mədəniyyət olsun, həm mənəvi mədəniyyət qovşağında. Onun içərisində məhəbbət də var, gözəllik də var. Ədalətin qələbə çaldığı hansı məqamdır? Adını sadaladınız. O mədəniyyətdəmi, o sevgidəmi? Bunların hamısını bir-birinə bağlayan bir bağ var. İlahi ədalətin dayandığı bir məqam var. Siz o məqamın adını çəkə bilərsinizmi, Fuad müəllim? Bilirsiniz, biraz mürəkkəb sualdır. Amma mən onu deyim ki, böyük Nizami, bilirsiniz ki, o böyük mütəfəkkir olub. Hələ 12-ci əsrdə Həmsə əsərində çox gözəl göstərib, nəticəni kulturoloji baxımdan o böyük kulturoloq olub özü. Onu görmək olur. Deyib ki, xalqın həyat qabiliyyətini artırmaq üçün və dövlətin qüdrətini təmin etmək üçün iki əsas məsələ var, önəmli məsələ. Birincisi, elmin üstünlüyüdür, ikincisi də ədalətdir. Hətta öz oğluna vəsiyyət eləyib, yazıb ki, oğlum, şeir yazmaq gözəl şeydir, amma elm ondan qüdrətlidir. Sən elmin dalınca get. Hamıdan ucadır cəmiyyətdə alimin yeri. Qüvvət elmidədir, başqa cür. Heç kim, heç kimə üstünlük edə bilməz. Biz görürük ki, nə qədər dünyanın inkişafı, görürük ki, o ölkələrdə ki, intellektual mədəniyyətə üstünlük verilir, onların qüdrəti daha tez artır. Amma verilmirsə, o cənab prezident deyib də, nefti, qazdır, bunlar müvəqqəti sərvətdir. Əsl sərvət insan kapitalıdır. İnsan kapitalının nüvəsi isə yüksək mədəniyyəti insandır, Azərbaycan vətəndaşıdır. Odur ki, ədalət də bunun içərisində gedir. İnsan gərək ümumiyyətlə ədalətli olsun. Deməli, bir insan düşünə də bilir, sevgi ilə yaşaya da bilir, mərhəmət hissi də var. Amma bunun cəmiyyətdəmi, həyatdamı, ailəsindəmi, qurduğu yuvadamı
bəlkə düzgün anlaşılmayan xüsusiyyətləri var. Düzgün anlaşılmır. Düzgün bir qələm adamıdırmı, bir yaradıcıdırmı? Bu düzgün cəmiyyət tərəfindən düzgün qəbul olunmamağı, onun haqqında mənfi rəylər, mənfi fikirlər, bu insanın içinin o qığılcımı var, işığı var, nuru var. Yəni o gördüyü təpkidən o işığa kölgə düşür də. Bu cəmiyyətəmi, həyatdamı o artıq yolunu, məqamını itirir. Bax, elə insanlara rast gəldinizmi heç? Əlbəttə elə insanlar olur və cəmiyyətdə deyim ki, ədalətsizlik həddən artıq çoxdur. Bax, biz çox gözəl xalqıq, amma bizim mənfi cəhətlərimizdən biri paxıllıqdır. Bəli. Paxıllığın ucbatından çox vaxt. Mən öz tələbələrimi həmişə öyrətmişəm ki, əsl mədəni insan heç vaxt paxıl olmaz. Heç vaxt. Mən misal üçün mədəniyəmsə, mən görürəm ki, siz məndən ağıllısınız, məndən gözəlsiniz, məndən uğurlusuz. Birincisi, mən sevinməliyəm ki, mənim xalqımın belə gözəl bir şəxsiyyəti var. Sizə minnətdar olmalıyam və məndə sizdə olan gözəl keyfiyyətləri öyrənib aşılamalıyam özüm. Ki özüm də inkişaf edim. Eyni zamanda sizdə olmadığınız, məndə olan müsbət cəhətləri sizə ötürməliyəm. Millət də həm fikirli belə insanların vəhdədindən gəlir. Əgər mən mədəni deyiləmsə, mən sizin uğurları görəndə qanım qaralır. Başlayıram ki, bu kimdir? Bu kimdir? Bu niyə bəs belə olsun? Bəs mən nəyəm burada? Olmazı görə. Adam gərək özünə də güzgüyə baxsın, qiymətləndirsin, ondan sonra rəy versin. Bilirsiniz, bizdə bəziləri görürsünüz, caduya da gedib çıxırlar. Nə var, paxıllıq eləyir ona ki, bu kimdir, bəs mən nəyəm? Özdə paxıllıq hissi başqa, ədalətsizliyə reaksiya başqa. Çox adam bunları da qarışdırır. Bunlar hamısı mədəniyyətdir. Lütfüzadən qeyri-səlis məntiqi hər yerdə işləyir. Paxıllığın bir adı da var, gücsüzlük, zəiflik. Əlbəttə, cahillik. Cahillik. Fatih müəllim, çox təşəkkür edirəm. Sağ olun, siz sağ olun. İl var günə dəyməz, gün var ilə dəyər. Daha da gözəl səsləndirilib bu el misalı. Mən bugün sizinlə vətənimizdən, torpağımızdan, analarımızdan, ələlxüsus yaşadığımız cəmiyyətdən geniş danışdıq. İnsanı bəxtiyar eləyən, insanı yaşamağa sövq eləyən məhəbbətdən danışdıq. Məhəbbətin o dar bir çərçivəsindən yox, bir insanın bir insana olan hissindən, məhəbbətindən biz danışmadıq. Geniş anlamda böyük məhəbbətdən danışdıq. Çox gözəl bir əhval-ruhiyyə yarandı. Fatih müəllim, sizin kimi insanlar cəmiyyətimizdə biraz öncə də səsləndirdim, bir işıq rolunu daşıyır. Çox sağ olun. Bu ziyalı sözü elə işıq deməkdir. Bu haqqı qazanmaq, bu haqqa sahib çıxmaq hər yaşı çoxalana aid deyil. Siz elə mən sizi tanıyandan siz bu cəmiyyətə bir toxum kimi səpilirsiniz, ruhunuzu, düşüncənizi, fikrinizi bu torpağa bir toxum kimi əkirsiniz. Mən ümid edirəm və bu ümidin göyərtisi də göz önündədir ki, siz insanlar tərəfindən çox sevilirsiniz, haqqınız tanınır. Çox sağ olun. Bir cəmiyyətdə sizin Fuad müəllim gəlir deyəndə artıq sizin bir başqa özünüzün qurduğunuz dünya görünür. Buna görə mən çox sevinirəm. Çünki ölkəmin, yaşadığım ərazini, yaşadığım, nəfəs aldığım dünyanın işıqlı nümayəndəsisiz. Sizdən öyrənməyə çalışacağıq. Sizdən bugün mən çox şey öyrəndim. Çox fikirlərinizə əlbəttə böyük dünya görü fikirləriniz məni heyrətləndirdi. Çox sağ olun dəvətimi qəbul etdiyinizə görə Fuad müəllim. Siz sağ olun. Şərəf verdiniz. Çox sağ olun. Hörmətli izləyicilərimiz, bugün də gördüyünüz kimi Fuad müəllimlə bu verilişimiz davam etdi.
Fuad müəllimin fikirlərini, düşüncələrini, Fuad müəllimin gələcəyə gedən yolumuzda arzularını eşitdiniz. Mən Fuad müəllimə can sağlığı arzu etməklə bərabər Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin rəhbərliyinə təkrar olaraq təşəkkür edirəm ki, onların dəstəyi ilə dəstəklənən layihəmizin çərçivəsində mən Fuad müəllimlə bir arada oldum. Sağ olun, sağlıqla qalın.